Uşaqlıqdan xarı bülbül gülü haqqında eşitmişdim. Üzeyir bəyin musiqisində, xan qızı Natəvanın misralarında, xan əminin ecazkar səsində gizlənən xarı bülbül. Tanrının Qarabağ torpağına, Şuşama bəxş etdiyi sirli hədiyyəsi. Azərbaycan florasında yayılmış bitkilər içərisində xarı bülbül adı ilə tanınan Qafqaz qaş səhləbinin xüsusi rolu var. Belə ki, hələ çox illər öncə mənfur qonşularımız tərəfindən torpaqlarımız işğal olunmadığı bir dövrdə, daha çox dəqiqliyi ilə desək, 70-ci, 80-ci illərdə Xarı Bülbül Şuşada çox məşhur idi. Ona görə ki, 70-ci, 80-ci illərdə Azərbaycanda turizm o qədər də geniş inkişaf tapmamışdı. Daha çox Şuşada insanlar əhali gedib dincəlirdi. Keçmiş SSR respublikalarından, eləcə də bəzi xarici ölkələrdən Şuşaya gəzməyə gələnlər, orada istirahət etmək istəyənlər həmin ərazinin florasını da öyrənməyə başlayırdılar. Yəni, bura gələn insanlar elm adamları deyildi. Əksəriyyəti. Sadəcə olaraq Şuşada özünə məxsus deməli, bitkilər bitdiyinə görə, yəni Şuşanın təbiəti bildiyimiz kimi Şuşa dağlıq ərazidir və onun özünə məxsus iqlimi, florası olduğuna görə gələn insanları təkcə orada istirahət etmək deyil, orada olan bitkilər də maraqlandırırdı. Bu bitkilər içərisində Qafqaz qaş səhləbinin, yəni sizin hamınızın tanıdığı xarı bülbülün insanların daha çox nəzər diqqətini cəlb etməsini görürdük. Şuşada Cıdır düzündə daha çox xarı bülbül bitirdi. Şuşada yaşayanlar bunu daha dəqiq bilirlər. Yəni, onlar xarı bülbülün yayıldığı əraziləri əzbərdən tanıyırdılar. Uşaqlar Cıdır düzündə oynamağa gedəndə, yəni Cıdır düzün ətrafında bilirik ki, yaşayış yerləri var idi yaxınlığında. Və uşaqlar Cıdır düzündə oynamağa gedəndə orada xarı bülbüldən dəstələr tutardılar. Həmin qonaqlar, hansı ki Şuşaya gəlmiş, istirahətə gələn, gəzməyə gələn qonaqlara heç fikirləşmədən xarı bülbülü pay verərdilər. Sonralar torpaqlarımız işğal altında olduqdan sonra hər bir insan öz yerini, təbiətini, öz torpağının qədrini daha çox bilməyə başladı. Və onların birinci yadına düşən xarı bülbül oldu. Bildiyiniz kimi xarici görünüşünə görə Qafqaz qaş səhləbinin çiçək quruluşu elə görünür ki, elə bir ki, ilk baxışdan çiçəyə deyil, çiçəyin ləçəyində oturmuş bir quşa nəzər salırsan. Xarı bülbül öz gözəlliyi ilə, öz deməli, xarakteri xüsusiyyətləri ilə, yəni üzərində olan biz el təbirincə desək, naxışlarla, elmi dildə desək, xüsusi sistematik əlamətləri ilə seçilir ki, həmin əlamətlərə görə də səhləb çiçəklərin, yəni səhləblərin digər növlərindən demək olar ki, xarı bülbül seçilir. Lakin sonralar elmi deməli, əməkdaşlarımız, yəni elmlə məşğul olan aspirantlar, disertantlar, ekspedisiyalar zamanı Azərbaycanın digər bölgələrində də, yəni Şamaxı ərazisində, Gədəbəydə, Qubada xarı bülbülün digər deməli, nümunələrinə də rast gəldilər və belə hesab etdilər ki, təkcə Şuşada deyil, Azərbaycanın digər ərazilərində də Qafqaz qaş səhləbi bitir. Bütün bunlara baxmayaraq, nə qədər həqiqət də olsa, biz daha çox Xarı bülbülün adını Şuşa ilə bağlayırıq. Yəqin bu da ondan irəli gəlir ki, hal-hazırda Şuşa deməli, tapdaq altındadır Şuşanın torpağı. Bəlkə də ondandır ki, biz onun Şuşanı əzləmək məqsədi ilə mi Xarı bülbülü bu qədər uca tuturuq? Şuşanın könlünə toxunmamaq məqsədi ilə mi elə hesab edirik ki, Xarı bülbül ancaq Şuşaya məxsusdur? Yəqin ki, hamınızın
yaşlılarımızın xüsus olarak yadına düşer ki, bir vaxtlar çok dəbdə olan bir mahnı var idi. Ve o mahnının çok güzel sözlerini hamı ezber bilirdi. Vətən bağı al alvandır, yox içində xarı bülbül. Ömür sürməli devrandır, səsin gəlsin, bağrı bülbül. Bax, bu mahnıda deyildiyi kimi, doğrudan da xarı bülbülü görən hər bir insanın gözünün qabağına ilk öncə xarı bülbülü xaricdən baxanda, kənardan onu seyr edəndə, bayaq dediyim kimi, ləçəkdə oturmuş quşu fikirləşirsən ancaq. Xarı bülbül bütün ərazilərdə mövsümün hər fəsildə deməli, bitən bitki deyil. Biz bilirik ki, erkən yazda xarı bülbülü ancaq rast gələ bilərik. Yəni, erkən yaz dedikdə, xarı bülbül əsasən aprel ayının ortalarına qədər açır. Aprel ayının ortalarından sonra xarı bülbülə rast gəlmək olmur. Necə gözəl görünüşü varsa, o qədər də demək olar ki, onun bitmə şəraiti insanlarda deyim ki, təəssüf mü, həsrət hissi mi yaradır? Bəlkə bu düz olardı. Xarı bülbülün bizim Azərbaycan Milli Elmlər Akademiyasının Botanika İnstitutunda çoxlu nüsxələri saxlanılır. Yəni, o nüsxələr içərisində yəqin ki, birinci yerdə Qarabağdan yığılan, Şuşada bitən xarı bülbül nüsxələri qorunub saxlanır. Bundan başqa, Lerikin, deməli, Zuvant ərazisindən, Orantdan, bundan başqa Şamaxıdan, Qubadan, Şahdağda, eləcə də Qusarın bəzi dağ kəndlərində, məsələn, Sudurdan yığılmış, digər dağ ərazilərindən, Gədəbəyin Ağmalı kəndindən, eləcə də Gədəbəyin Söyütlü kəndindən və bir sıra yığılmış herbari nüsxələri qorunub saxlanmaqdadır. Xarı bülbül gülü haqqında bir çox rəvayətlər var. Əfsanəyə görə bir bülbül gülə aşıq olur. O gülü sevir, başına dolanır və onu qoruyur. Günlərin bir günündə bir arı gülü görür və onun şirəsini dadmaq istəyir. Həmin an bülbül arının gülə doğru uçmağını görür, sinəsini qabağa verib, tez arının qarşısını kəsir. Onlar havada toqquşurlar və arı bülbülü sancır. Lakin bülbül ölmür. Sevgisi və cəsarəti onu sancdığı arı ilə birlikdə başqa bir gülə, xarı bülbülə döndərir. Xarı bülbülün qiymətli olduğunu biz hamımız bilirik. Yəni bizim üçün çox müqəddəs bir bitki hesab olunur. Ona görə də 2 il öncə, yəni 2012-ci ildə Bakı məktəbliləri, Avropa liseyinin şagirdləri, deməli, xüsusi olimpiadada xarı bülbül haqqında mövzu müdafiə etdilər, işlədilər, hazırladılar. Həmin iş ekologiya festivalında, daha doğrusu ekologiya yarışmasında ikinci yerə, yəni gümüş medala layiq görüldü. Bu yarışmada təkcə, deməli, Azərbaycan məktəbləri deyil, dünyanın 40-a qədər ölkəsindən məktəblər var idi. İndi fikirləşin ki, dünyanın 40 ölkəsindən gələn məktəblilər Azərbaycan məktəbləri ilə bərabər Azərbaycanda xarı bülbülü görməyən çox minli həmin o deməli yarışmaya qatılan, yarışmada iştirak edən yarışmacılardan başqa Azərbaycan əhalisinin bir neçə gün həmin deməli yarışmaya baxışı da təşkil olundu. Onlar hamısı xarı bülbülün qarşısında dayanırdılar. Burada şagirdlər xarı bülbülə aid olan ərazi xəritəsini işləyib hazırlamışdılar. Xarı bülbülün maketini işləmişdilər. Onlar simvolik olaraq qələmlərin üzərində xarı bülbülün şəkillərini vermişdilər. Xarı bülbüldən xüsusi bloknotlar, yaxa üçün xüsusi nişanlar hazırlamışdılar. Hətta xarici ölkələrdən gələn insanları, təkcə tələbələri deyil, şagirdləri deyil, onların yaşlı insanlar da gəlmişdilər, onların valideynləri, onların yanında onların müəllimləri. Hamısını maraq bürümüşdü. Onlar hamısı icazə alırdılar, yaxınlaşırdılar ki, biz əlimizi xarı bülbülə vuraq, toxunduraq, görək doğrudan mı bu gül deyil, belə heyvan deyil, quş deyil, doğrudan mı bu bitkinin xüsusi görünüşüdür. Həmçinin canlı şəkildə onlar Şuşadan deməli, xüsusi reportaj hazırlamışlar. Vaxtı ilə bizim Azərbaycan televiziyasının əməkdaşlarına buradan minnətdarlıq eləyirik ki, onlar vaxtı ilə Şuşadan bir sıra verilişlər çəkmişdilər. Xüsusi olaraq xarı bülbül haqqında onlar verilişlər, həmin çəkdikləri verilişlərdən bir hissəni də uşaqlar özlərinin olimpiyadada olan işlərinə əlavə eləmişdilər. Həmin iş
İnanın ki, o qədər böyük marağa səbəb olmuşdu ki, olimpiyada qutarırdı saat 6-da, axşama qədər, 6-ya qədər gedirdi yəni yarışma. Həmin yarışmada uşaqlar xahiş edirdilər ki, 8-ə, 9-a kimi icazə verin ki, növbəyə düzülmüşdülər ki, biz xarı bülbülə baxaq, biz əlimizi heç olmasa xarı bülbülə vuraq. Biz çox minnətdarlıq eləyirik ki, bizim gül salonlarında, deməli, xüsusi süni şəkildə onlar, daha doğrusu desək, introduksiya olunmuş növlər var idi ki, Qafqaz qaş səhləbinin başqa, deməli, səhləbçəklər fəsiləsinə aid olan xüsusi əkilmiş növlər var idi ki, biz onları da gətirib orada, deməli, uşaqlarla bərabər biz də kömək eləmişdik onlara, institutumuz. Və həmin nümunələri də biz orada göstərdik. Gedəndə də bir neçə deməli, ölkədən bizdən deməli, həmin Qafqaz qaş səhləbinə aid olan məlumatları, həmin qələmləri, döş nişanlarını özləri ilə yadigar apardılar və müxtəlif şəkillər çəkdirdilər. Biz çox təəccüb edirdik ki, uşaqlar hamısı gəlib deməli, həmin ərazinin xəritəsinin şəklini çəkirdilər ki, özümüzlə aparaq, biz bu haqda eşitməmişik. Bizim yerimizdə də, yəni bu orada müxtəlif dünya ölkələrindən gələn uşaqlar öz şəhərlərinə qayıdanda istəyirdilər sübut eləsinlər ki, baxın, bu Azərbaycanın tapdaq altında olan torpağının bitkisidir. Bu heç də hal-hazırda hər yerdə Ermənistan Respublikasının öz adına çıxdığı ərazi deyil. Bu həqiqətən də Azərbaycanındır. Şuşa həqiqətən də Azərbaycanın baş tacıdır və xarı bülbül də Şuşanın simvolik görünən tezliklə hər birimizin süfrəsini bəzəyən, yəni onun gül qablarında, onun çox gözəllik göstərən, otaqlarını bəzəyən bir bitki kimi görünməsini arzu olunan bir bitkidir. Yəni, hamı bunu görsün, hamı bunu tanısın. Biz çox sevinirik. Çox sevinirik ki, xarı bülbülü təkcə azərbaycanlılar tanımır. Çox sevinirik ki, dünyanın hər yerində xarı bülbül bir möcüzəli bitki kimi Azərbaycan torpağında yetişən digər bitkilər kimi, deməli, qorunub bu günlərin bizim herbari fondumuzda öz adı ilə, öz ünvanı ilə saxlanılır. Yəqin ki, yaxın müddətdə çox insanların muzeylərdə saxlanılan maketlərə həsrətlə baxan gözləri, eləcə də herbari fondunda əzizləyə-əzizləyə əlində çox möhkəm saxlamaq istəyən, yəni onun bir orqanının qopmamasını qoruyub saxlayan aspirantlarımız, eləcə də digər əhali Şuşanı tezliklə görəcək və orada öz əlləri ilə xarı bülbülün yenə də əvvəlki kimi dəstələrini yığıb saxlayacaq. Yenə də əvvəlki kimi cavan qızlarımız başına xarı bülbüldən düzəldilmiş çələnglər qoyacaq. Biz buna inanırıq və bu çox yaxın gələcəkdə görünür. Qarabağın diri, canlı əfsanəsi, sən bir sənət hekayəsisən, oxuduqca oxunacaqsan, qədrini bilib sənin dəyərini verən sevənlərin üçün.